Ukraynanın şərhinə baxırsınız. Bu həftə də dünya gündəmində diqqət Ukrayna üzərində idi. Rusiya-Ukrayna müharibəsinin 25-ci günüdür bugün. Rusiya və Belarusiya diplomatlarının Avropa Parlamentinin binasına girişi yasaqlanıb. Avropa Parlamenti bu ölkələrin diplomatlarının və rəsmilərinin Brüssel və Strasburgdakı binalarına girişini qadağan edib. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov isə bildirib ki, Rusiya artıq qərb tərəfdaşları ilə hesablaşmır. İndi biz yalnız özümüzə və yanımızda qalacaq müttəfiqlərə arxalana bilərik. Bu, geosiyasət kontekstində Rusiya üçün əsas nəticədir, deyə o bildirib. Rusiya, Ukrayna müharibəsi getdikcə yekunlaşırmı? Bu 25 gün ərzində Rusiya nə əldə edə bilib? Politoloq Şahin Cəfərli ilə danışırıq. Şahin bəy, axşamınız xeyir. Axşamınız xeyir. Şahin bəy, bu 25 gün ərzində Rusiya əldə etmək istədiklərinə yaxınlaşa bildimi? Və müharibə sizcə yekunlaşacaqmı, yoxsa hələ davam edəcək? Buyurun. Hazırki vəziyyətdə biz Rusiyanın öz istədiklərinə çatdığını söyləyə bilmərik. Ən azından məlumdur ki, Rusiya bu müharibəni mümkün qədər qısa müddətdə başa çatdırmaq fikrində idi. Yəni bu sözlərimizi təsdiq edən əsas fakt ondan ibarətdir ki, Rusiya hərbi əməliyyatlara başlayanda özünün cənub regionlarındakı hava limanlarını martın 2-sinə qədər qapatdı. Yəni fevralın 24-də əməliyyat başladı və martın 2-sinə qədər Rusiya cənub vilayətlərindəki bütün aeroportların fəaliyyəti dayandırıldı. Yəni bu fakt özü deməyə əsas verir ki, Rusiya ən azından martın 2-sinə qədər özünün əsas hərbi tapşırıqlarını həyata keçirə biləcəyinə ümid eləyirdi. Yəni, əsas məqsədləri nə idi Rusiyanın? Ən azından paytaxt Kiyevi ələ keçir məsələr belə Kiyevin mühasirəsinə nail olmaq. Yəni, paytaxt ətrafında bir mühasirə həlqəsi yaratmaq məqsədləri var idi ki, bundan sonra Kiyevi mühasirədə saxlayıb öz tələblərini Ukrayna rəhbərliyinə irəli sürsünlər və onları böyük güzəştlərə vadar eləsinlər. Yəni, əsas strateji məqsəd bu idi. İkinci strateji məqsəd Ukraynanı Qara dənizdən təcrid eləmək idi. Yəni, Odessaya doğru irəlləmək, həm qurudan irəlləmək, həm də dənizdən desant çıxartmaq və Odessanı ələ keçirərək Ukraynanı Qara dənizdən təcrid eləmək. İkinci strateji məqsəd bu idi. Üçüncü strateji məqsəd isə Ukraynanın əsasən yəni Mariupol şəhərini də ələ keçirərək Kırımla Rusiya arasında bir quru əlaqəsi yaratmaq. Bu üç əsas strateji məqsəd var idi Rusiyanın bu hərbi əməliyyatlara başlayarkən. Hal-hazırki vəziyyətdə biz görürük ki, ilk iki məqsədə Rusiya nail olmayıb hələ ki bu 25 gündə. Sadəcə üçüncü strateji məqsədə nail olmağa yaxınlaşıb. Yəni bilirik ki, Mariupol şəhəri artıq bir müddətdir ki, mühasirədədir və hal-hazırda şəhərdə küçə döyüşləri davam edir. Yəni Rusiya yəni bu üçüncü strateji məqsədinə, yəni Mariupolu ələ keçirərək Kırımla quru bağlantısı yaratmaq məqsədinə xeyli yaxınlaşıb. Amma mən düşünürəm ki, hətta bu məqsədə nail olsa belə, bu fakt heç də Ukraynanı təslimsiz sülhə vadar etməyəcək. Yəni Ukrayna rəhbərliyi belə düşünürəm ki, belə bir vəziyyətdə çox da ağır güzəşlərə getirir. Bəs Lavrov müttəfiqlərimiz deyəndə kimi nəzərdə tuturdu? Məsələn, Azərbaycan bu müttəfiqlər arasında ola bilərmi? Məncə xeyir. Yəni, hər nə qədər fevralın 22-sində iki ölkə arasında müttəfiqlik haqqında bir bəyannamə imzalansa belə, bugün Azərbaycan hər halda Rusiyanın yanında dayanmır. Yəni, bunu biz söyləsək doğru olmaz. Yəni, dünyada Rusiyanın müttəfiqi çox azdır, çox azdır. Yəni, əslində, yəni, kağız üzərində müttəfiqləri var. Məsələn, Avrasiya İqtisadi İttifaqının üzvü olan ölkələr, Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının üzvü olan ölkələr, yəni Qazaxıstan, Qırğızıstan, Tacikistan, Ermənistan. Amma faktiki olaraq bugün Rusiyanın müttəfiqi qismində kim çıxış eləyir sualına cavab verəsi olsaq, ancaq Belarusun adını çəkmək olar. Yəni, Belarus Rusiyanın bu dəqiqə tamamilə müttəfiqi. Hətta yəni, əslində mən Belarusu artıq müstəqil dövlət də hesab etmirəm. Yəni, Belarus artıq Rusiya Federasiyasının bir uzantısı olan bir əraziyə çevrilib. Yəni, Belarus xaricində yəni, Rusiyanın yəni, ciddi bir müttəfiqi bugün yoxdur. Düzdür, məsələn, BMT-dəki səs vermələrdə Rusiyanın mövqeyini müdafiə edən az sayda da olsa ölkələr var. Məsələn, kimdir bunlar? Ermənistan, Eritreya, Venezuela, Suriya. Yəni, bu tip ölkələr əslində yəni, beynəlxalq aləmdən bir növ təcrid olunmuş və
dünya siyasətində hər hansı bir ciddi rolu olmayan ölkələr, yəni çox az sayda ölkələr. Yəni faktik olaraq Rusiya bugün müttəfiqsiz bir dövlət. Şahin bəy, təşəkkür edirəm. Bu arada martın 18-də səhər saatlarında Rusiya ordusu Lvov şəhərini raketdən atəşə tutub. Bu barədə şəhərin meri Andrey Sadovy Telegram kanalında məlumat paylaşıb, bildirib ki, təyyarə təmiri zavoduna bir neçə raket düşüb. Zavodun işi əvvəlcədən dayandırılıb. Ona görə də hələlik insan tələfatı yoxdur. Hadisə yerində İxlas edicilər və müvafiq kommunal xidmətlər işləyir. Qeyd edim ki, Lvov Ukraynanın Polşa ilə sərhədinə yaxın şəhərdir. Mariupolun da bombalanması davam edir. Ukraynada yaşayan həmyerlimiz Fəhmin Hacıyevlə telefon bağlantısı etmişik və bu bağlantını sizə təqdim edirik. Nikolayev tərəfdən, Berdyansk tərəfdən Ukrayna silahlı qüvvələri Rus silahlı qüvvələrini yarmağa cəhd edirlər. Əgər oradan yolu bağlaya bilsələr, Nikolayev, Berdyanskdan Zaporojye və Mariupola tərəf hərəkətliyin qarşısı alınsa, Mariupolun işğal olunması demək olar ki, təxirə salınmış olacaq. Bu dəqiqə aldığım məlumatın da ibarətdir ki, Nikolayev istiqamətində Ukrayna qüvvələri kifayət qədər güclüdür. Orada o Kırımdan gələn qüvvələri qarşısını alır. Amma məsələn, pis tərəf odur ki, dənizdən artıq bir gün Mariupolda dənizdən raket atışları atılıb, məsələn, pis tərəfi olur və hətta raketin biri də gedib insanların olduğu yerə düşüb. Yəni, ölən və yaralan haqqında hələ dəqiq məlumat yoxdur. Rusiya-Ukrayna müharibəsi dünya əmtə bazarında neftin qiymətinin də dəyişməsinə səbəb olub. Bu günlərdə neftin qiyməti 106 dollar civarındadır. Əvvəlki həftələr neftin bir bareli 130 dollara kimi qalxmışdı. Azərbaycan bu ilin dövlət büdcəsi üçün neftin ortalama qiymətini 50 dollardan hesablayıb. İndi isə neft nəzərdə tutulandan 2 dəfə baha satılır. Bəs 2 qat gəlir əhalinin güzəranına təsir edəcəkmi? Bunu iqtisadçı alim Nazim Bəydəmirli danışacaq. Əslində artan qiymətlər bizim ixrac məhsullarımızda insanların rifahının daha da aşağı düşməsinə gətirib çıxarır. Çünki biz ham neft satan ölkə olaraq həm də o nefti çıxartmaq üçün digər transmilli şirkətlərdən, böyük dövlətlərdən asılıyıq. O nefti çıxarmaq üçün həmin avadanlıqlar daha baha başa gəlir. Eyni zamanda biz idxal ölkəsi olduğumuza görə müxtəlif məhsullar da bizə vətəndaşlar olaraq baha satılmağa başlanılır. Yəni, idxal olunan zaman. Bu mənada həmin məhsullar, əslində pambığın da qiyməti, biz pambıq da həm pambıqdan yarım fabrikat olaraq xarici ölkələrə satırıq və bunun da qiymətinin bahalaşması o anlama gəlmir ki, biz daha ucuz tekstil materiallar istifadə edirik. Yəni, bir ölkənin ki, xam mal sataraq qiymətin bahalaşması həmin ölkənin özünün istehsalı olmadıqda ona əks təsir göstərir. Təşəkkür edirəm və bu həftə çatdıracaqlarım arasında Dövlət Təhlükəsizlik Xidmətinin 41 yaşlı Azərbaycan vətəndaşı Emil Məmmədovu həbs etməsi xəbəri də var. Qurumun yaydığı məlumatda bildirilir ki, 1981-ci il təvəllüdlü Emil Məmmədov Ermənistanın xüsusi xidmət orqanları ilə əməkdaşlıqda şübhəli bilinir. O, Azərbaycanın dövlət təhlükəsizliyi zərərinə istifadə oluna biləcək məlumatların toplanması barədə tapşırıqlar almaqda ittiham olunur. Qeyd olunub ki, ad çəkilən şəxs verilən tapşırıqların icrası istiqamətində fəaliyyət göstərib. Bu həftəlik bu qədər. Görüşənədək.